Baxırıq 22 nömrəli suala. Koordinat zaman qrafiki şəkildə kimi olan cismin ikinci saniyədəki sürəti 4 metr böl saniyədir. Bu nəsəsən cismin ikinci saniyədəki x2 koordinatı neçə metr olar? Başlanğıc sürət 0. İndi başlanğıc sürət 0-dırsa, o zaman belə bir yol düsturumuz vardı bizim. V plus V0 böl 2 vur T-yə əsasən əldə edərik. Bu cismin bu hissədə getdiyi yol nə qədərdir? x2 minus 5 qədərdir. Bərabərdir. Son sürətimiz, yəni ikinci saniyədəki sürət 4 plus 0 böl 2 vur zaman da 2 saniyə. O zaman buradan x2 çıx 5 bərabər 4 olar. x2 buradan 9-cu metri vermiş olur. Doğru cavab, deməli 22 də olur C variantı. Sonra baxırıq 23 nömrəli suala. Deyir ki, Z və X yüklü cisimlərin Y yükünə etdikləri təsirin əvəzləyicisi şəkildə kimdir? Bu nəsə yüklərin işarələrini təyin edir. Deməli, bu verilən qüvvə nəyin əvəzləyicisi ola bilər? Bununla, bax, bunun əvəzləyicisi bu F-i verər, düzdür mü? Deməli, X ilə Y arasındakı qarşıqı təsir qüvvəsi cəzb etmədi. Yəni, X ilə Y bir-birini cəzb edir. Z ilə Y isə bir-birini itələyir. O zaman bunların biz yük işarələrini yazsaq, X ilə Y bir-birini cəzb etdiyindən bunlar əks işarə olmalı. Məsələn, X müsbət olsa, Y mənfi olmalıdır. Y mənfi olsa, Z-in Y-i itələyə bilməsi üçün Z də mənfi olmalı. Ya bu şəkildə olmalıdırlar, ya da X mənfi, Y müsbət olsa, yenə Z-in Y-i itələyə bilməsi üçün Z də müsbət olmalı. Bu iki variantdan biri olmalı. Yəni, ya müsbət mənfi mənfi olmalı, ya mənfi müsbət müsbət olmalı. Müsbət mənfi mənfi cavabı var. Yəni, doğru cavab 23-də D variantı. Baxırıq 24 nömrəli suala. Şəkildəki 2 R radiusu dairəvi lövhədən R radiusu lövhə kəsilib çıxarılır. Bu nəsən kütlə mərkəzi neçə R yerini dəyişər? Deməli, ilk başda bunun kütlə mərkəzi, baxın, buradadır. Yəni, ağırlıq qüvvəsi MJ buradadır. Buna M1J deyək. Bu hissə kəsilib çıxarılırsa, burada bir kütlə itkisi olur. Yəni, bu kütləni bu şəkildə yuxarıya doğru elə bil ki, atırmış olur bunu. M2J-ni buradan çıxarır. Ağırlıq mərkəzi neçə yer yerini dəyişər deyir. İndi baxın, ilk maçda ağırlıq mərkəzi buradadır. Sən sağ tərəfdən bir kütləni kəsib çıxartdınsa, ağırlıq mərkəzi sağa doğru yerini dəyişmiş olacaq. Düzdür mü? Gəlib çıxacaq məsələn buralarda bir yerə. Biz indi bax bu məsafəni, bax bu X-in neçə olduğunu təyin etməliyik. Momentlər qaydasını tətbiq etdiyimiz zaman, momentlər qaydasını tətbiq edəndə MJ-nin qolu, dəhsus M1J-nin qolu bu nöqtəyə qədər nəzərən X olur. Yazırıq M1J vurulsun X bərabər. M2J-nin qolu isə bu nöqtəyə nəzərən R plus X qədər olur. Yazırıq M2J vurulsun R plus X-a. MJ-lər getdi. M-in yerinə ROV yazacam, amma burada lövhə dediyindən lövhənin həcmini yox, sahəsini tapa bilərəm. Deməli, M1-in yerinə bu olur. ROV vurulsun bütün lövhənin sahəsi. Lövhənin radiusu 2R olduğundan, demək ki, sahəsi olur pi 4R kvadratı. Vurulsun X bərabər. İkinci, bax, bu çıxarılan lövhənin sahəsi isə radiusu R olduğundan elə pi R kvadrat vurulsun ROV vur R plus X olacaq. Buradan pi R kvadratlar və ROV-lar getdiyi zaman 4X bərabərdir R plus X olar. O zaman buradan 3X R-ə bərabər olar. Deməli, X nə olar? R böl 3. Yəni, R böl 3 qədər yerini dəyişmiş olacaq. Doğru cavab olar 24-də A variantı. Baxırıq 25 nömrəli suala. K, L və M müstəvi güzgüləri şəkildə kimi yerləşdirilmişdir. K güzgüsü üzərinə düşən işıq şüası M güzgüsü üzərinə düşdükdən sonra öz üzərindən geri qayıdır. Bunu əsasən alfa bucağını tapın. Deməli, K-nın üzərinə düşən işıq şüası əks olunaraq L-nin üzərinə düşəcək. L-in üzərinə düşən işıq şüası isə M-in üzərinə elə bir formada düşür ki, öz üzərindən geri qayıdır. Yəni, perpendikular olaraq düşmüş olur. İndi baxın, bura 35 dərəcədirsə, o zaman bura da 35 dərəcədir. Bura 35-dirsə, 3 bucaqda, bax bu 3 bucaqda 90 dərəcənin tamamlanması üçün bura 55 dərəcə olacaq. Bura 55-dirsə, deməli, bura da 55 dərəcədir. Bura 90 olduğundan alfa nə olur o zaman? 35 dərəcəni
vermiş olur. Demek ki alfa bucağı 35 derece olmalı ki öz üzerinden geri kaçsın. 25'te doğru cevap olur. S variantı. Baxırıq 26 nömrəli suala. Sükunətdə olan KV cisimlərinin kütlələri M ve 3M'dir. Cisimlərə şəkildəki kimi yola paralel istiqamətdə F ve 3F qüvvələri bərabər müddət boyu təsir edir. Bu nəsən cisimlərin impuls dəyişmələrinin nisbəti. İmpuls dəyişməsinin düsturu nə idi? Qüvvə impulsu, yəni F vur T idi. O zaman K'nın impuls dəyişməsinin L'in impuls dəyişməsinə olan nisbəti. K'ya təsir edən qüvvə F'dir, T müddətə. Elə təsir edən qüvvə 3F'dir və eyni T müddətə qədər təsir edir, eyni müddət boyu təsir edir. O zaman FT'lər geçsə nisbət 1/3 vermiş olar. Doğru cavab 26 olar. B variantı. Baxırıq 27 nömrəli suala. Deyir, K nöqtəsindən şəkildə kimi üfüqə bucaq altında atılan cisim K'dan elə 2 saniyəyə gəlir, burada 2 var, 2 saniyəyə gəlir və maksimal hündürlükdə sürəti 30 metr böl saniyə olur. Bu nəsən cismin uçuş məsafəsi neçə metr olar? Deməli, cisim K'dan elə 2 saniyəyə gəlib. Bizə deyir, uçuş məsafəsini tap. Uçuş məsafəsinin düsturu nə idi? Vx vurulsun, T uçuş. İndi baxın, maksimal hündürlükdəki sürəti 30'dur. Maksimal hündürlükdə hansı sürəti olurdu? Üfüqü toplanan. Deməli, bunun üfüqü toplananı 30'dur. Uçuş məsafəsi neçədir indi? Baxın, K'dan elə 2 saniyə gəlib və buradakı şaquli toplananı 20'dir. Maksimal hündürlüyə çatma müddətini tapmaq istəyirəm. Maksimal hündürlükdə şaquli toplananı olur 0. İndi buradakı sürəti 20'dir. 0 olması üçün nə qədər zaman lazımdır? 2 saniyəlik də bir zaman lazımdır ki, sürət 0 olsun, yəni 10-10 azaldığı üçün. Demək ki, o zaman bu cisim maksimum hündürlüyə neçə saniyə çatıb? 2 saniyə bura, 2 saniyə bura olduğundan maksimum hündürlüyə 4 saniyə çatıb. O zaman 4 saniyədə bu geri düşmüş olacaq. Demək ki, uçuş müddəti 8 saniyə oldu. O zaman uçuş məsafəsi 8/30'dan 240 metri vermiş olar. Doğru cavab 27 olar. D variantı. Baxırıq 28 nömrəli suala. Deyir, KV cisimlərinin şəkil 1-də yerə göstərdikləri təzyiq P-dir. İndi birinci halda bunun təzyiq qüvvəsinə FK, bunun təzyiq qüvvəsinə FL desəm, birinci halda P nəyə bərabərdir? FK bölünsün 3S-dir. O zaman buradan mən K'nın təzyiq qüvvəsini tapsam, bu 3PS-i vermiş olur. İkincinin təzyiqi yenə P-dir. Bu nəyə bərabərdir? FL bölünsün S-dir. Buradan o zaman L-dəki təzyiq qüvvəsini tapsam, bu PS-dir. İndi K L'in üzərinə qoyuldusa, burada həm L'in təzyiq qüvvəsi var, həm K'nın təzyiq qüvvəsi. Deməli, ikinci haldakı təzyiq buna P eşitdirik deyək. Nə olmalı? K'nın təzyiq qüvvəsi L'in təzyiq qüvvəsini cəmi bölünsün alt oturacaq sahəsi, yəni 2S. K'nın təzyiq qüvvəsi 3PS, L'in təzyiq qüvvəsi PS bölünsün 2S. Bu da nə olacaq o zaman? Yuxarı eləyir 4PS bölünsün 2S. 2S-lər getsə cavab 2P olaraq çıxmış olar.